İzləyicilərimiz, günümüzdə ən çox müraciət olunan problemlərdən də biri poliplərdir. Poliplər ümumi ginekoloji xəstəliklərin 1/4-ünü təşkil edir. Bu az rəqəm deyil. İlk növbədə qeyd etmək istəyirəm ki, poliplər həm uşaqlığın boşluğunda, həm də boynunda olur. Və bir qadın əgər yur aybaşının olması, aybaşı arası qanama şikayətləri ilə daxil olan zaman biz artıq poliplərdən şübhə edirik. Və bunu təsdiqlənmək üçün bir ginekoloji baxış və ultrasəs müayinəsi mütləqdir. Güzgülə ginekoloji baxışın vacibliyini ayrıca vurğulamaq istəyirəm. Çünki uşaqlıq boynu poliplərinin ən sadə diaqnostik güzgü ilə baxışdır. Uşaqlıq boynunda poliplər olan zaman əsas şikayətlərdən də biri əlaqədən sonra olan qanamalardır. Ümumiyyətlə, qanama çox ciddi bir şikayət olduğu üçün bu zaman mütləq həkim müraciət etməyi məsləhət görürəm. Sonsuzluğun inkişafında, əmələ gəlməsində də poliplərin öz rolu vardır. Bunlar əsasən uşaqlıq boynunda olan poliplərə aiddir. Böyük ölçüdə olan poliplər uşaqlığın daxilində sanki spiral vəzifəsini yerinə yetirir və hamiləliyin baş verməsinin qarşısını alır. Növbəti taktika necədir? Diaqnozu qoyduq. Yəni, poliplərdə bir qayda olaraq cərrahi yöntəm uyğuluyuruq. Yəni, poliplərin götürülməsi. Müalicə bu zaman effektsiz olur.